İmişli rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri nəticəsində rayon ərazisində narkotik maddələrin qanunsuz dövriyyəsində və satışında şübhəli bilinən 3 nəfər şəxs saxlanılıb. Rayon sakini Ramil Şirinov və Xubyarlı kənd sakini Habil Quliyev, Məhəmmədli kənd sakini Nərgiz İsmailovanın evində demək olar ki iş başında yaxalanıblar. Evə keçirilən baxış zamanı oradan satış məqsədi ilə salafan bükümlərdə qablaşdırılan psixotrop maddə, metamfetamin, heroin və marihuana aşkar edilərək götürülüb. Araşdırmalar zamanı məlum olub ki, Ramil Şirinov və Habil Quliyev narkotik maddələri əvvəlcə Nərgiz İsmailovanın yaşadığı evə gətirərək burada salafan bükümlərdə qablaşdırıb, sonra isə rayon ərazisində satışını həyata keçiriblər. Hər üç şəxs bundan əvvəl də narkotik maddələrin qanunsuz dövriyyəsi və satışı ilə məşğul olduqları üçün məhkumluq həyatı yaşayıblar. Faktla bağlı İmişli rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi açılıb, araşdırmalar davam etdirilir.